Yaddaş zəifliyi və unutqanlığa qarşı təbii preparat Nerokartinin və Beta çaylarının sponsorluğu ilə o gecə serialı başladı. Sən utanmırsan, ananı aldadırsan? Lətifə, dedim ki, ya düşəsən qızın üstünə. Məni öldürmək istəyirsən, ay qız sən. Ölsəm dincələrsən, Allah məni öldürsün, canım qutarsın sizin əlinizdən. Gör, mənə nə həddə çatdırmısan ki, mən insan özünə ölüm arzulayır. Nə olub, niyə qışqırırsan? Bayaq özün demədin, beynin və qan sızar. Niyə qışqırırsan, bəs mən yazıqam axı. Artistlik eləmə, xalan danışdı mənə, həkim elə söz deməyib. Hər şeyi bilirəm. Nəyə baxırsan, məcbur oldum dedim. Gördüm yazıq ağlayır, ona görə dedim. Mən də bayaqdan fikirləşirəm ki, nə əcəb xalamdan ki, gedib xəbərləməyim. Bəs mən yazıq neyniyim, harada qalım? Mən yetim, dedim ki, heç olmasa bir-iki gün orada girəllənənəm. Anana demirdin, xalana deyərdin. Biz çarəsin bilərdik, mən iki gündə ölüb ölümdən qayıtmışam. Sizə söz demək olur ki, belə qışqırırsınız adamın üstünə. Neyniyim, başqa çarəm yox idi. O həm daha sənə sözüm yoxdur. O da demə. Bu qız düzələsi deyil, bu qız düzələsi deyil, bacı. Nəfəsi yalanla gedib gəlir bunun. Mən də deyirəm, yazıqdır, narahat eləməyim mən bu qızı. Yazıq sənsən, ay bacı. İndi mənə cavab ver, o nə telefondur, o nə üzüktür, harada namusan olar, kim verib onu sənə? Sevgi var, bu sevginin adı sensen, adı sen. Sensiz yoktur hayat mene, hayatımın dadı sensen, dadı sen. Kalbimin her döyüntüsü, gözlerimin axmaq olma. Axmağın üçün sən ağzımı danışığın mı? Samir, mən sənin yoldaşıram. Niyə inanmırsan mənə? Onda özü adam kimi apar. Mən sənin ailənəm. Bəs o qadın kimdir? Nə vaxtdan tanıyırsan onu? Niyə gəlib bizim evə girib? Ay qız, mən sənə nə qədər deməliyəm ki, o qız bu evdə qonaqdır. Ömrünün axırına kim burada qalmayacaq ki? Gəlməyinə də peşman eləmisən onu. Samir, nəyə desən and içərəm ki, o qız səni aldadır. Səsini eşitdim özüm öz qulağımla. Səsini eşitdin yoxsa qapı güdürdün? Sən deyən olsun. Qapı güdürdüm. Əsas odur ki, danışığını eşitdim. Kimləsə danışırdı, dedi ki, hər şeyi planlamışam. Amma Samir bunu bilsə, mən bu evdə qala bilməyəcəm. Yalan deyirsən. Onu qısqandığına görə ona şər atırsan. Cavab ver. Hardan almışsan o üzüyü? Lətifə, yaxşı. Nə üzüyü, nə danışırsan sən? Mən bilmirəm, hansı üzüyüdən danışırsan. Yalan danışma, özün bilirsən. Baham üzüyü deyirəm. Xalana niyə baxırsan, səndən söz soruşuram. Hə, o üzüyü deyirsiniz. O üzüyü mən almışam. Özü də o bahalı deyil ki, o bijuteriyadır. Xumar, yalan danışma. Xala, sən də bəsdir, daha aləmi qatırsan. Kəs səsini, yalan danışma. Yaxşı, dilini kəsərəm sənin. Cavab ver, ardın almışsan o telefonu. Bu saatdə mən onun qapısına gedəcəm. Kimdir səni yoldan çıxardan? Yaxşı, qutar Lətvə, bəsdir. Güya da, indi düşdü Lətfənin üstünə, elə aləmi də qatan sənsən, utanmırsan ay xala. Sən yenə cavab qaytarırsan xalana, sənə dilini kəsərəm. Yaxşı Lətfə, Mürsəlin gələn vaxtıdır, bəsdir. Mən demişəm sənə, o qız bizim başımıza oyun açacaq.
Mən bilirdim Fəridə, mən bilirdim. Yaxşı nə tör, döyməklə olmaz. Adam kimi danış, sakit sakit. Mən necə sakit olum? Bəlkə də evimiz yıxılıb xəbərimiz yoxdur. Mən Ülkər Düzdeyir. Bu qızı yoxlatdırmaq lazımdır. Ülkər Düzdeyir. Arzunun xəsiyyəti belədir, dili acıdır. Mən telefonda anamla danışırdım. Dedi, uşaqlar darıxır. Mən də dedim, apar, gəzdir. O da səhv başa düşüb, mənə dediyi sözlərə bax. Mən səni çox yaxşı başa düşürəm. Bu arzunun xəsiyyəti belədir. Mən bilmirəm burada, hələ nə qədər qalacaq. Başa düşürsəm, mən həyat yoldaşıma görə buradayam. Sonsuz da dərdim özümə bəs. İnan, burada başqa heç kəsi tanımıram. Yoxsa mən bir dəqiqə də burada qalmazım. Nə danışırsan, o nə deməkdir? Sən bizim evimizin qonağısan, atamın qonağısan. Biz sənə şadıq burada. Heç sən Arzuya fikir vermə. Qoy nə danışır, danışsın. Pəri, nə olub? Ata, bağışlı yadımdan çıxdı, gəlim yanıma. Niyə ağlayırsan, qızım, nə olub? Faiq əmi. Mən yalan danışmıram, Samir. Günah üçün plan quran sən deyildin. Həmin Arzu səndə, tanımıram mən səni. Elə bilirsən, başa düşmürəm yenəməyə çalışdığımı. Mən onu bizim ailəmiz üçün eləmişdim. İstəmirdim ki, Günay bu evə girsin. Sənin üçün elədim. Amma bu başqadır. Mən bu qıza şər atmıram. O qız səni aldadır. Ay qız, niyə başa düşmürsən? O qız mənə niyə niyə bilər ki? Axmağın yekəsi sənsin. Bir yaxşı məntiqlə fikirləş də, bir yaxşı-yaxşı fikirləş də. Tək qadındır, niyə niyə bilər mən onu? Niyə mənə inanmırsan, Samir? Mən sənin ailənəm. Utanmırsan gedib camaatın qapısından da yapışmısan. Hərdən bir qırağdan özü bizdə necə pis görünürsən Arzu. Yerin dibinə girdim sənə görə. Heç bilmirəm qızdan necə üzr istəyəcək. Deyir ki, indi evdə dəli saxlayır. Sənin əlindən ancaq məni alçaltmaq gəlir. Başqa heç nə. O ilan qədər dəyərim yoxdur sənin gözündə. Dünən evə girmiş qadına inanırsan, amma öz yoldaşıva inanmırsan, Samir. Hə, inanmıram sənə. Sən inanmıram. Çünki o qədər yalan danışmışsan ki, düz söz deyəndə də inanmağım gəlmir. Yaxşı, Samir. İnanma. Amma çox peşman olacaqsan. Ayıb deyil sənin üçün, ona sözlü deyirsən mənə. Lətfə, qız düz deyir. Ayıb deyil, ona sözlü deyirsən. Nədir? Qorxursan? Bir səhvin yoxdursa, sən niyə qorxursan? Səni mən öldürəcəm. Sənin ikinizin də başı xarab olub, heç adam elə söz deyərlər, ayıb deyilsin ki. Belə o bahalı üzü adımı elə belə almırlar. Kimdir o adım? Mən onun qarşısına gedəcəm. Kimdir deyə bu saat mənə? Yaxşı, mən hətbə, yaxşı. Mən almayım. Sənin də baş beynimi ancaq ülkər doldura bilər bu boş-boş söhbətlərlə. Özüm almışam hamısını. Utanmırsın siz. Sən mənə yalan danışırsan. Lətfə. Öz deyil, mən onu özüm almışam. Nəyindən almışsan, hansı bundan almışsan? Sən mənə niyə yalan danışsın? Küçüyü sənə kəsəcəm, səni öldürəcəm. Lətfə, gəl, gəl çıxaq, gəl. Yalancı. Səni öldürəcəm, sənin dilini kəsəcəm, itim balası. Sən yalancısan, yalan danışın. Heç yana getməyəcəm. Xəstələr, başdan xarablar. Malik, Allah səni öldürsün, mən neyəcəm indi? Bu Arzu lapaq elədiyi. Neyə nədiyini bilmir. Az qalırdı yazıq qızı öldürsün. Adama neçə dəfə deyərlər. Hələ o gün demişəm ona. Arzun yerinə mən səndən üzr istəyirəm. Sən niyə? Nə ilə misən ki?
Pəri, üzvə nə olub sən? Heç nə. Necə yəni heç nə? Arzu eləyib? Yox, yox. Arzu eləməyib. Yox, arzu eləməyib. Necə yəni arzu eləməyib? Bu nə deməkdir? Arzu nə demək istəyir axı? Neyinir arzu? Gör qızın üzünü nə günə qoyub? Bahar dedi ki, qızı az qala öldürmüşdü. Görmürsən ki, arzu eləyib? Ata, deyirəm ki, arzu eləməyib. O nə edəyini bilmir. Əsəbləri pozulub təmiz. Faiqəm arzu eləməyib. Bilmədim, çıxandı, üzüm qapıya dəydi. Pəri, bu qapı yarasına oxşamır. Mənə düzünü deyir. Nə olub? Qapıya dəyib. Ata, düz deyir, arzu heç eləməyib. O nə edəyini bilmir. Əsəbləri pozulub təmiz. Sən dayan. Ged arzunu çağır bura, görüm nə eləmək istəyir. Dedim axı, danışdım onunla, həll olundu məsələ. Bu qız gündə bir oyun çıxardır. Axı, bu nə eləmək istəyir? Pəri bu evdə qonaqdır. Bu otağı da mən vermişəm ona. Heç adam gəlib qonağın qapısını busar ki, kimlə danışır? Ayıb deyil. Arzu, bu nə deməkdir? Bax, nə demək istəyirsən? Arzu, çıx otaqdan. Sən dayan. Arzu, mən sənə sözü neçə dəfə deməliyəm? Faiq əmi, Allaha and olsun deyirəm ki, bu sizə alladı. Kəs səsini. Allahın adını çəkmə. Birincisi, çox böyük səhv eləmsən, gedib qapı pusumsan. İkincisi də, Pəri özü bilər, kimlə danışır, nə danışır. Siz axı bilmirsiniz. Bilmək də istəmirəm. Arzu, heç utanırsan, ayıb deyil, sən qonağa şər atırsan. Onu bil ki, bura mənim evimdir. Kimi istəyərəm, o da qalar burada. Pəri istəsə iki gün qalar, istəsə lab iki il qalar. Sən də yığışdır bu yersiz hərəkətlərini, axırıncı dəfə olsun. İndi mənə inanmırsınız. Dəli kimi baxırsınız mənə. Amma ebi yox. Vaxt gələcək, görəcəksiniz ki, yalan danışmıram. Bu sizin hamınızı alladır. Mən bilmirəm də bu qızla nə edeyim. Başımı itirmişəm təmiz. Balası. Bu nə oyundu başımızı açır? Atanın çörək sənin burnundan gəlsin itin balası. Zəhmətimizi yerə vurdu. Küçük. Al bu suyu iç, özvə gəl. Bəsdir. Ər gəzir elə bir. Yəsi yoxdur bunun. Bunun atanası yoxdur. Bunu hərisini bu yaxınlarda verdik də. Bu nə oyundu açır başımıza Fəridə? Nə oyundu açır bu qız başımıza bizim? Niyə belə eləyir? Lətifə, qışqırma. Başa düşürəm, sən haqlısın. Amma hər şeyin həddi var, hirslənməyin də həddi var. Ona sözlü qıza deyirsən, sənin balandır, yox, ayıb deyil. Bəs mən neyniyim? O telefonun qiyməti bilirsən nədir? Mürsəl bir il işləsə, o bağlı telefonu ala bilməz. Hələ o üzüyü demirəm. Hardan alıb o pulu, hardan alıb? Mən gedib o alçağı tapacam. Öyrənəcəm o alçağın yerini, kimdir mənim qızımı aladan. Lətifə, Lətifə, düz deyirsən, gedəri, öyrənəri taparıq hər kimdir. Amma başa düş. Xumarla elə danışa bilməzsən sən. Ayıbdır. Mən hansı xəstəxanaya aparım, hə, o qızım? Ayıbdır, ortalıqdan pərdəni götürmək olmaz. Hansı həkimin yanına gedim, hə? Qoy oturduğumuz yerdə oturaq da. Bəs mən neyniyim? Hə? De görüm, mən neyniyim? Sakit ol, səbrin olsun, qoy görə neynirik. Xumarı tanımırsan. Desəm, gəl gedək xəstəxanaya. Gedəcək mənlə. Bilsə ki, getmək lazımdır, gedib özünə nəsə eləyəcək. Ya da özünü atacaq maşının altına. Tanımırsan xumarı? Mən neyniyim, bacım? Bəs mən neyniyim, axı? Əlimdən heç nə gəlmir. Yaxşı. Adamı belə yarı yolda qoymaq olar. Əcrafın yazdığına bax. Deyəmsən. Həh, bax, belə zəng eləyərsən. Bayaqdan mən zəng gözləyirəm, biraz da sən gözlə. Bəli. Sən kimi şantaj edirsən, sənə küçük. Bilsən, sən gəl, neyin yerim orada. Gəl, bu telefonu sənin başında sındıralım. Bu nə danışıqdır mənlə danışırsan? İşin düşəndə gəlib balışımın altına 5-10 manat qoydun, çıxıb getdin.
dilənçiyəm mən. Hə, dilənçi deyilsən, bəs nəsən? Pula görə zəng eləməm sənə. Nəyə görə zəng eləmsən bəs? Demədim mənə pula görə zəng eləmə. Bir dəqiqə, Samir Məlli. Biraz yavaş ol. İşin düşəndə heç belə danışmırdın. Deyəsən, sənin başın bədənin ağırlıq eləyir, hə? Hünərin çatır, sabah yüz-yüzə danışaq. Görüm, onda da belə danışa biləcəksən. Yox, hey, qardaşım. Mən o mənada demək istəmədim, hey. Mən sənə şantaj eləyənəm. Sadəcə olaraq mənə biraz pul lazım idi. Borca. Şantajla mesaj yazmışsan mənə. Başqa mənası var onun? Yox, hey, Samir müəllim. Mən demək istəyirəm ki, dünya çox balacadır. Bir-birimizə yenə də işimiz düşər. Bir-birimizin gələ işin aşırlar. Mən o mənada dedim sizə. Birdən yenidən Baharla Murad barışar. Yenə də nəsə öyrənmək istəyərsiniz. Mən də sizə köməkliyə eləyərəm. Bax, o mənada demişəm. Siz səhv anlamışsınız. Sən narahat olma, məsələ çoxdan bitdi. Murad daha bundan sonra Baharın adını da çəkə bilməz. Amma bayaqları Murad Baharın adını çəkdi axı. Nə adını çəkdi, hə? Nə dedi Murad? Ha, heç nə. Nə deyəcək? Deyir, mən Bahardan ömür boyu əl çəkən deyiləm. Elə dedi. Mən də eşitdim. Sabah gəl servisə danışaq. Mən indi nəyəcəm? Birdən də oradan həkimə aparsalar, onda nəyəyib? Bir şey fikirləş, Xumar, bir şey... Bir şey fikirləş. Kimə desən bizə gülərik. Hər gün bu evin içində söz-söhbət, dava, qırğın. Belə də iş olar. Qurban olum, əsəbləşmə. Bax, sənə indi əsəbləşmək olmaz. Həkim həyət dedi ki, sakit olmalısan. Bu qızın yanında bir abur olduq. Nə istəyirik bu cəmatdan? Ata, qurban olum, sən heç kimə fikir vermə. Özdə ki, sən onları məcbur eləməmişdin ki, gəlib burada qalsınlar. Birinci gündən özləri istədilər. Yox, Arzu əvvəllər belə deyildi. Atası öləndən sonra bilmirəm nə oldu bu qıza. Mən bilirəm. Arzu istəmir ki, mən bu evdə qalım. Boşa düşmədim, bu nə deməkdir? Mən sənə deməmişdim, amma... Ata bir neçə gün əvvəl Arzu mənə zəng elədi, dedi ki, qayıtma bu evdə. Burada səni heç kim istəmir. Sən... Bir buna bax, mənim qızıma dediyi sözlərə bir bax. Ata, xayiş edirəm, ürəyinə salma. Biz danışıb həll eləmişik, gedib ona da heç nə demək. İstəmirəm yenə söz-söhbət başlasın. Mən özüm danışaram onunla. Yox, xayiş edirəm, lazım deyil, ata, dincəl. Başa düşmürəm. Bu qız niyə belə eləyir axı? Deyirsən, aranızda heç nə yoxdur. Yox! Bir də mən, Günay, bu hərəkəti sənə heç yaraşdırmadım. Bu nə sözlərdir, haradan çıxarırsan belə? Onda o qızı çıxar evindən. Göndər getsin. Onda mən inanacam sənə. Hara gedirsən, ata? Yox. Arzu ilə danışmağa. Xayiş edirəm, ata, lazım deyil. Mən mübahisə eləmək istəmirəm. Çəkil. Nə olar, ata, getmə, qurban olun. Bahar, sən burada gözlə. Deyəndə ki, bu qız mənim paxıllığımı çəkir. Zəhləsi gedir məndən, deyirlər, yox, o sənin böyük bacın, heç elə şey olar. Nə olub, Xumar, hə? Nə olub yenə? Qəyə bilmirsən, nə olub? Ay qız, sən ölürsən, mənim paxıllığımdan, heç utanıb yerə girirsən sən, hə? Bu nə danışıqda, ay qız danışırsan, hə? Bu deyiq atam eşidəcək, ayıbdır. Özüvə, Fristiyə vurma. Nə gedib anama demirsən? Demirsən ki, məni həkimə aparsın, ayıb olsun sən, pis sənə. Nəyimi yoxlatdıracaq anam, hə? Yerə girirsən sən, ay, utanmaz. Xumar, mən elə demək istəmədim. Hə, elə
Mən necə demək istədin, hə? Mən bilirəm sən necə demək istədin. Sən ölürsən mənim paxıllığımdan. Sən nəfəs ala bilmirsən, ay insan. Sən utanmırsan, sən yerə girmirsən, hə? Sən axı namus qeyrət o sözü necə idi? Mücəssəmənsisən. Bəs xumar, bəs səyə çək məndən. Çıx cəhənnəmə burdan. Ay nə cəhənnəm olum? Güya biz bilmirik səni qaçırdanda başıma nə oyun açıblar? Güya biz bilmirik ki sən ağzımı da açırsan. Küçədən bir tulanın birini tapdılar, sənə ər elədilər, öt bastır elədilər səni. Xumar, bəsdir. Nəyi bəs? Tərbiyəsizsən sən, tərbiyəsiz. Tərbiyəsiz yekə istəsən sən. Ayıb olsun səncə, püt sənə. Qızlar. Nə olub? Nə olub? Ülkər. Şərəfsiz. Şeytan. Mələk donlu şeytan. Geyinib şeytan donlu. Nə istəsən məndən? Xumar. Hə. Xalama adam deyil, adam deyil, insan deyil bu. Hə, sən belə böyük adamsan axı, bir səcdə eləməliyik sənin qabağında. Xumar, cəhənnəmə otağım. Cəhənnəm olmuram. Çıx get burdan, nə çək məndən? Sən məndən nə çək, nə istəyirsən bu məndən? Bəsdir, nə istəyirsən? Bəsdir. Xumar, dilimi kəs, bəsdir, ayıbdır. Get otağına. Niyə getməliyəm otağına? Qoy bunun dilini kəssinlər də. Utanmır deyir məni həkimə aparın. Heç elə şeyin altından qalxmaq olar? Ayıb deyil. Hə? Mən bu boyda şeylər yaşadım, ölürəm ağrıdan. Xumar, nə səs vardınızsan başqa? Biabr olduq. Ayıbdır qardaşına, səsini kəs. Niyə ayıb olur? Deyin də. Deyin, qoy o da bilsin ki, evdə nə söhbətlər gedir. Xumar, sənin o dilin var, dilin. Rətol get aşağı. Getmirəm. Qardaşım deyil, deyin, qoy bilsin nə söhbət gedir. Xumar, niyə yola gedə bilmirsiniz? Heç nə oğlum, sözlər bir-bir boğazlarından keçmir. Mən səni Xumar, Allaha tapşıram, Allaha tapşıram. Sən də sən Allaha tapşıram. Allah səndən bacaqsın, biz səndən bacarmadıq. Bəs cəhənnəmə burdan. Elə deyil, elim ağrı yürəncəkim mən. Xumar, sən o dilimi kəsəcəm. Gəl otağıma. Mən nə deyim? İtin, həyatsız, rəhbo, tərbiyəsiz. Ayana, nə baş verir burada? Heç nə oğlum, heç nə. Xumardır da, əsəblərimizi oynadır. Heç nə. İfritə, görərsən sən, divan. Arzu, mən sənə söz deməyə utanıram, amma sən elədiyin hərəkətlərdən utanmırsan. Faiq əmi, niyə mənə inanmırsınız? Mən o qadından çox qorxuram, o çox təhlükəli qadındır, niyə başa düşmürsünüz? İmkanı da var ki, nəsə eləsin. Niyə gedib başqa evdə qalmır, gəlib bizim evdə qalır, bunu fikirləşmirsiniz? Mən sizə deyirəm ki, Samir çox böyük təhlükədədir. İnanın mənə. Mən elə birinci gündən bilirəm ki, sənin Pəridən xoşun gəlmir. Amma mən sənə icazə vermərəm ki, onu hamının yanında alçaldasan. Sənin nə işin var onda? Əl çək də ondan da, hə? Yaxşı, bura bax. Pərinin burada qalmağını günahə sən gedib demişsən, hə? Yox, mən deməmişəm. Arzu, mənə düzün idi. Bilirsən ki, mən öyrənəcəm. Mən olsa da bilirəm ki, sən Pərinin buradan çıxması üçün əlindən gələni eləyirsən. Mən neynəmişəm ki? Bax, sənə axırın səbə soruşuram. Sən günahla bu barədə gedib danışmısan ya yox? Yox, danışmamışam. Siz reanimasiyada olanda Günay xanım da ora gəlmişdi. Qarşılaşdı Pəri ilə, elə orada da öyrəndi ki, o bizim evimizdə qalır. Fayda, xayş edirəm, qulaq asın, mən... Arzu, mən sənə bir dəfə demişəm, başa düşməmişsən. İki dəfə demişəm, başa düşməmişsən. Bax, indi üçüncü və axırıncı dəfə deyirəm. Pəri mənim qonağımdır. Bu evdə nə qədər istəsə, neçə gün istəsə qala bilər. Bir də ki, bu ev həm də baharındır. Bahar da mənim qızımdır. Əgər sənin xoşuna gəlmirsən, istəmirsənsə, qapı bax buradadır. Bəsdir də zır zır zır, başım getdi Arzu. Kefimdən ağlayıram bax. Deyirəm sənə ki, atam məni evdən qovdu. Təsir eləyir də mənə. Özün qazanmısan da. Sakit oturaydın, kimdə sən söz deyən? Gör, kişidə necə boğaz yığmısansa bezib də day səndən, neynəsin? Hamısını o ifrit elədi. Hamının içində məni yalancı çıxartdı. Özü də biyabır elədin bizi də. Görəcəksiniz Samir. Hamınızı barmağında oynadır o. Səhər açıldı dayı. Məcburam sən bu səhər-səhər bacalarımı qulaq asım. Bəs də yığışdırmışsın söhbəti.
yaxşısan. Bir gün mən deyənə gələcəksən. Amma çox gec olacaq. Onda deyəcəm sənə. Sən anana söz gizlədirsən, Murad. Ay ana, mən səndən heç nə gizlətməmişəm. Ay, kişi yalan danışmaz. Ay, qorxaq. Sən getdin kimi oxşadın. Ay ana, niyə mənə inanmırsınız? Deyirəm ki, mən yalan danışmıram. Kəs səsini, sus! Mənə ana demə! Murad, nə olub? Lətfə, niyə düşmüşsünüz uşağın üstünə? Bütün günahlar səndədir. Bunların hamısını sən eləmişsən. Mən nə eləmişəm ki? Səndən heç gözləməzdim. Sən necə bacısan? Sən mənim balamı öyrədirsən ki, anasından söz gizlətsin. Lətfə, sən nə danışırsan? Mən nə şey deməmişəm, o heç nə gizlətməyib səndən. Nə olub axı? Nə olacaq? Sən mənə yalandan demişsən ki, dünən Murad Baharı görmədi. Qızı da gedib görüb, atasını da görüb. Sən də gəlib bizə yalan danışmışsan. Utanmırsan? Sən niyə mənim balamı öyrədirsən ki, mənə yalan danışsın? Lətfə, mən yalan danışmamışam, bunu sənin üçün elədim. Az! Nəyə onun üçün eləmişsən, hə? Onun üçün yaxşı olacaq, pis olacaq. Sənə nə? Anadır, özü bilər, oğlu bilər. Sən kimsən? Murad, niyə dinləmirsən? Mən sənə necə danışdım? Demədim anana demə, bunun da fikrini eləməsin. Az, çəkil oğlumun yanına. Muradın anası mənim. O sözünü sənə niyə deməlidir? Niyə imkan vermirsən, balam öz sözünü anasına desin? Mən sənə deməmişəm, bizim ailə işinə qarışma. Murad mənim oğlumdur. Onun beynini doldurma. Xalasan, otur yerində. Ailə işimizə qarışma. Murad mənim oğlumdur. Lətifə! Bəsdir! Bəsdirin! Murad sizin oğlunuz deyil! Neçə illərdir bu yalanla yaşayıram sizin bu evinizdə? Lətifə! Sənin oğlun olmadı. Sənin qızın olmuşdu. Onu mən dəyişdim! Murad mənim oğlumdur. Eşidirsiniz? Murad mənim oğlumdur! Sən niyə mənə gözləyən Samura çalışırsan? Samura tələ vurmuşsan, hə? Əlindən xəbərçilikdən başqa heç nə gəlmir. Bunun bir əlacı var, Lətifə. Qızın özünü dilə tutub danışdırmaq, vəssalam. Kimdir oğlan? Yaddaş zəifliyi və unutqanlığa qarşı təbii preparat Nerokartinin və beta çaylarının sponsorluğu ilə o gecə serialı bitdi.